Hanzı salamlayıram. Bu videoda mən sizə virtual laboratoriya oyun simulyasiyası haqqında danışacağam. Bu simulyasiyada bizə müxtəlif alətlər təklif olunur. Və biz bu alətlərlə müxtəlif təcrübələr həyata keçiririk. Gəlin mən sizə lampa yandırma təcrübəsini göstərim. İlk olaraq bir tel alırıq və teli meydançaya yerləşdiririk. Yerləşdirdikdən sonra onu uzadırıq və sağ və ya sol istiqamətdə bir bateriya yerləşdiririk. Bateriyanı aşağı istiqamətə çeviririk və yenə bir tel alırıq. Teli uzatırıq digər telin uzunluğunda. Sonra isə bir lampa alırıq. Lampanı yerləşdiririk və tellərə bağlayırıq. Gördüyünüz kimi çox cüzi bir işıq yandı. Bunun səbəbi isə bateriyanın enerjisinin az olmasıdır. Bunun həll yolu isə belədir. Gəlirsiniz bateriyanın üzərinə, bateriyanın üzərinə basırsınız. Basıldan sonra sizi belə bir pəncərə qarşılayır. Bu pəncərədə voltaj yazılan hissədə belə bir çubuq var. Bu çubuğu gətirirsiniz, qaldırırsınız və gördüyünüz kimi bateriyanın enerjisi artır və lampa daha yaxşı yanmağa başlayır. Bu da təcrübəmizin sonu. Gələn təcrübələrdə görüşərik.